1988-ci ildən 1993-cü ilin noyabrına dək düşmənə baş əyməyən, yağı hücumlarına sinə gərən, yüzlərlə şəhid verən Zəngilan Azərbaycanın işğal edilən sonuncu rayonudur. Oktyabrın 29-unda Zəngilanın Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsinin 27 ili tamam olacaqdır. Lakin bugün oktyabrın 20-sində Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciətində şanlı ordumuzun Zəngilan rayonuna daxil olduğu barədə elan edərək Zəngilan rayonu üzrə işğaldan azad edilən əraziləri sadalayıb. Havalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğanlı kəndləri və Zəngilan şəhəri. Zəngilan bizimdir, Qarabağ bizimdir.